Hardayım kanalından hamınıza salamlar dostlar. Mən Abdul Cəlil. Bugün kanalının ilk videosunu çəkmək üzrə videonun başlığından məlum olduğu kimi Berlindən yola çıxırıq. Berlinin Weihnachtsmarktına gedəcəyik. Weihnachtsmarkt bizim dildə yeni il yarmarkası. Yəni bizim Targovdakı məşhur isti soyuq tuzlar sizlərlə birlikdə baxacağıq. Berlinə gedərkən qısaca özüm haqqında, buradakı həyat haqqında məlumat vermək istəyirəm sizə. Mən Abdul Cəlil Ağasiyev, 2024-cü ildə Almaniyaya gəldim. Burada təhsil alan bir Azərbaycanlı tələbəyəm. Burada təhsilimi davam elətdirirəm və Almaniyada olan hər bir şeyi, həyatı, market qiymətlərin, nəqliyyatı, şəhərləri, hər şeyi sizə tam çılpaqlığını göstərməyə çalışacağım. Çünki özüm bura gəlməmişdən əvvəl çox sıxıntılar yaşadım. Almaniya haqqında hərə bir şey deyirdi və internetə də girib bir video tapa bilmirdim. Okey, xariclərin çox gözəl videoları var bunlarla bağlı, amma bizdə sanki biraz bu əksi iymiş kimi gəldi mənə. Ona görə belə bir şey yaratmağa qərar verdim və kanalın adından da məlum olduğu kimi bu bir əsasən səyahət kanalı olacaq. Əsasən səyahət eləyəcəyik və səyahət eləyərkən eyni zamanda sizlərlə əylənəcəyik, öyrənəcəyik. Yəni hər şeyi sizlərə göstərməyə çalışacağam. İndi isə gedirik Berlinə. Mən Cottbus şəhərində yaşayıram. Dediyim kimi Cottbus şəhəri Dresdenlə Berlin arasında yerləşən kiçik bir şəhərdir. Hal-hazırda hava mənfi 12 dərəcədir. Ona görə bugün biraz belə bürünmüşəm. Berlində də hava təxminən o cür olacaq. Gedəcəyi nəqliyyatı sizə göstərəcəm, yoluna qədər davam edəcək, yolunu sizə göstərəcəm. Yəni qısaca dostlar, xülasə baş uzağıtmayın. Burada özüm nə yaşadımsa, necə yaşadımsa, necə yaşayacağımsa, haraları gedib gəzəcəmsə, sizlərə də göstərməyə çalışacağam və birlikdə öyrənəcəyik. Getdik. Deməli dostlar, çatdıq Cottbus Hauptbahnhofa. Hauptbahnhof hər şəhərdə olan vağzaldır, qatar vağzalı. Bütün şəhərlərə orada qatarlar gedir. Burada bizim şəhərin Hauptbahnhofudur. Buradan qatara minib təxminən 2 saat Berlinə gedəcək. Burada Türk abilərimiz dönər satırlar. Buradan dönər alacaq indi. Bizim şəhərdə dostlar, dönərin qiyməti 7 avrodur. Kiçik dönər. Fərqli qiymətləri var, amma ən ucuz ala biləcəyimiz 7 avro. Senin mən tipiniz. Bizim qatarımız 17:03-də ikinci platformadan çıxacaq. Dostlar, bu şəkildə regional qatarlardır. Bunlar şəhərlər arası səyahətlər edirlər. Bu da bizim qatardır. Bunu oturacaq. 2 saat yol gedəcək. Ondan sonra inşallah Berlindəyik. An etibarıyla içəri giriş elədik. Ortam möhtəşəmdir. Məkan çox qoydu dostlar. Sizə deyim, Targovdakindən rahat 20-30 dəfə böyük bir yerdir bura. Mən də bu il ilk dəfə gəlirəm. Çox maraqlı şeylər var. Keçən il getmişdim.
bu qədər çox şey standlar falan yox idi, bu qədər atraksiyonlar yox idi. Bugün mümkün qədər əlimdən gəldikcə hər şeyi sizə göstərməyə çalışacağam. Dostlar, xüsusilə mikrofon istifadə eləmək istəmədim. Səsim biraz pis gələ bilər. Sırf ortamın səsini, küyünü, atmosferini sizə keçirmək üçün mikrofondan istifadə eləmədim. Hər şeyi olduğu kimi hiss eləyin deyə. Kurban oldum. Lazımi yerlərdə danışacağam. Sadəcə ortamı görün, mənlə birlikdə gəzin. Birazdan gəzək, tozaq bir baxaq nələr var. Ondan sonra bir şey qərar verib bir şeylər də yeyərik. Atraksiyonlardan bir-ikisini gözaltı eləmişəm, onlara minməyə çalışacağam. Hava çox soyuqdur. Burnumdan gördüyünüz kimi qıpqırmızıdır. Hava çox soyuqdur, amma mümkün qədər əlimizə gəldikcə sizə bir şeylər göstərməyə çalışacağıq. Biz davam edək. Bura qorxu evidir dostlar. Birazdan bura girməyə planlaşdırıram. Bağlanmadan gəlib baxarıq. Burada oyun setləridir. Bir şeylər kazanırsınız. Bildiyimiz gibi. Burada balaca bir dostumuz basketbol karyerasına başlayıb rəsmi şəkildə. Çok komik. Dingilsene. Burada şirniyyatlar satılır. Başa düşdüyüm qədərilə. Hava çox soyuqdur. Havanın soyuq olmasına baxmayaraq insanlar o qədər güləriz, o qədər ortam istidir ki, soyuğu istəyəmirsən belə. Və sizə deyim, hər millətdən insan var. Hər millətdən insan var. Hal-hazırda Berlin Lichtenberg'dəyik biz. Berlin Alexanderplatz'da da çox gözəl Weihnachtsmarkt olur, amma o bu tarixdə açıq deyil artıq, ora qutardı. Yalan deyirsən. Vallahi. Lichtenberg'deysəniz bugün son gündür. Qeyd edim ki, bugün bu Weihnachtsmarktda son gündür. Ona görə dop doludur, çox gözəldir. Burada belə aksesuarlar satılır dostlar. Bu şəkildə breloklar falan, güzel papaqlar. Bu şəkildə bijuteriyalar falan satılır. Güzel. Qiymətlər məsəl üçün bu üzümlərə baxın. Bunlar 15 avrodur. Bijuteriyadır, yəqin ki. Gözəl görünür. Cristiano! Молодец. Ayağın əyridir, sən özü görüm. Ayağın əyridir. Bakan parçaladı buraları. Bu oyunu oynayardım dostlar. Bunu oynayardım. Ama udmaqdan qorxuram. Bunu korpusa kadar necə aparacağım? Tamam. İnandım tamam. Bunu ancaq Berlində yaşayanlar, maşınla falan gələnlər məncə oynasınlar.
burada bu şəkildə. Baxaq buraları satırlar. Vermişer, göbələk. Ana yeməklər. Buradakılar bir növ ana yeməklər kimidir, ağır şeylərdir. İnşallah bu atraksiyon çox maraqlıdır. Deməli, random şəkildə, baxın bu. Random şəkildə hərəkət edin, görəcəksiniz. Və Almanca'da yazılır ki orada. Seid ihr soweit, Freunde? Festhalten. Auf Festhalten, geht's. yani Runde. festhalten, yani bərk yapış. Yıxılmamaq üçün çox qəribə bir atraksiyondur. Heç bir təhlükəsizlik yoxdur. Burada bu şəkildə kutu oyunları. Bir oyun 1 avro, 2 oyun 2 avro, 6 oyun 5 avro. Qiymətləri də sizə göstərməyə çalışırım ki dostlar, yəni təxmini Bakıdakı ilə müqayisə edə biləsiniz. Bizdə belə bir algı var. Qaqa 1 avro 2 manat eləyir də, düzdür? Yox, yenə bahadır. Qardaş, burada sən maaşı da avronu alırsan, o da nəzərə al. Məsəl üçün, burada 2000 avro alanda da 4000 manat almış olursan. Güzel para kanka. Məzənnənin heç bir dəxlisi yoxdur yaşadığın ölkəyə, bunu yadda saxlayın. Heç bir dəxlisi yoxdur. Sadəcə aldığın maaşla həmin ölkədəki alım gücün nə qədərsə onu nəzərə almaq lazımdır. Nəysə, siyasi politik xəbərləri qutaraq başlayaq videoya. Biz de deriniz. Biz de deriniz. Gəldik bizim məkana dostlar. İndi uca məqam gəlib çatdı. Bunlar bildiğimiz bizim yeməklər. Bura 100% ala bilərimiz. İşlədik deyəcəm amma Asiyalılardır. Mərci su 6 avro. Lax sübü, lax bir balıq növüdür dostlar. Pozulub amma burada 6 avrodur. 10 avro sadəcə kartof qızartması yanında sosiskası ilə. Ancient stick, soyuq stick 8 avro. Qiymətlər bu şəkildə. Ləbləbilərimiz. 100 qramı 5.50, 200 qramı 10.50. Burada bildiğimiz kafe, kakao, waffle'lar. Böyle bir sistemimiz var. Qiymətlər bu şəkildədir. İndi dostlar, hal-hazırda bu gördüyümüz atraksiyona minmək istəyirəm, bunu sınamaq istəyirəm. Bu yuxarı qalxır, çox hündürdür. Bakıdakı bulvardakı qədər var bu, məncə. Var, o qədər var. İndi bunu sınayıb, bir də marketi deyək də, bu yarmarkanı yuxarıdan sizə göstərməyə çalışacağım. Növbəti turda minək, gedək növbəyə dayanaq. Deməli dostlar, qiymətlər bu şəkildədir. Standart bilet 8 avro. Xüsusi bilet 2-12 yaş uşaqlar üçün 6 avro və family ticket, ailə tiketi var. 2 böyük, 2 uşaq. Alo. Standart ticket bitte? Ein Ticket. Ja.
Dankeschön. Biletimizi aldık dostlar. Böyle göstereyim. Biletimizi aldık. 8 avro standart yer. İndi minəcək. Baxaq başımıza nə işlər gəlir. Gözəl bir mənzərə tutacağımı ümid edirəm. Hallo. Okay. Wie lange dauert eine Runde? 3 Runden, 8 Minuten. 3 Runden. 8 Minuten. Okay, alles klar. 3 Minuten. Yanlış dostlar 3 tur atır, 1 tur değil. 3 tur atacaq. 3 tur 8 dəqiqə. Yəni mən elə başa düşdüm. Çünki 3 tur 8 dəqiqə dedi. Yəni halda bir nəfər 3 tur atacaqmış başa düşdüm mən. Görək nə olur. Ya Allah. Bismillahirrahmanirrahim dedem. Bismillahirrahmanirrahim dede. Hazırımız mübarək olsun. Bakalım nə olacaq. Görək başımıza nələr gəlir dostlar. Deməli dostlar bunun fərqi nədir? Bu Bakıdakından hündürdür bu arada. Bakıdakı çox yavaş hərəkət edir. Onun səhvələr arası bir dövrəsi 10 dəqiqə idi. Bunun 3 dövrəsi 8 dəqiqə. Yəni təsəvvür edin nə sürətlə bu davam edir. Mən sizə mənzərəni göstəreyim. Mümkün qədər. Devam edelim. Sürət yenə can aldı. Atalar demişkən, sürmə 100, yaşa 100. Sürme 100, yaşa 100. Yavaş sürün bala. Burada siska satırlar. Ümumiyyətlə Almaniyada belə bir şeye diqqət eləmişəm. Buna currywurst deyirlər ona. Currywurst burada çox məşhurdur. Sadəcə sosiska, yəni çörəyin arasına sosiska qoyurlar, üstünə xüsusi soslardan tökürlər və bu qədər. Bunların ən sevimli yeməklərindəndir. Ən yaxşı restoranlarda belə menyuda bunu görə bilməyimiz mümkündür. Bizim üçün sadə bir şeydir bu, amma Almaniyada bu çox məşhur bir şeydir məsələn. Burada da var. Buradan Nutella, şokolatlar falan. Ya bir elin ayağını indir be. Bir elin ayağını indir be. Şampinyon, göbelek.
Uşaqlar sudan oyuncaqları götürmədilər. Olta geldi. Sadece kırmızıları götürmezler. Das würde noch wieder reichen. Nummer 2 geht weiter. Jetzt nur noch 2 Schritte. Er beißt die Lippen zusammen und der Gewinner ist Hänschen Nummer 2 im Ziel. Hänschen gewinnt diesmal 4 Punkte. Wir waren jetzt 4 Reiter, deshalb 4 Punkte. Man kann die Punkte auch mitnehmen und sammeln, nicht nur heute, auch nächstes Jahr noch. 10 oder 12 gesammelt ist immer ein großer Preis. Qaqa, bərk kumar gedir ha, bərk kumar gedir burada. Gewonnen hat Nummer 2. Der Sieger kriegt immer die Chips. Immer der Erste. Hört er mich, der Papa? Er war der Gewinner. Er hat die Chips. Nur der Gewinner. Dayı zarım verilişin açıq burada. Özü tək başına. Prodüser, rejissor hər şey özüdür. Tək başına. Halaldır hə, amma xalqın uşağı partladır ey. Burada bir şekilde müxtəlif oyunlar var. Bildiğimiz sadə. Yok mu bunu yapacak baba yiğit? Hadi bakalım. Bana kraya vur, kraya. Yok, bu 100% Azərbaycanlıdır. Milyon faiz Azərbaycanlıydı. Yəni o imkanı yoxdur. O boyda qapısının üstüne vurursa o 100% Azərbaycanlıdır. Dostlar, bu dəhşət bir şeydir. Bu cidden dəhşət bir şeydir. Hələ belə havada. Nə vacibdir bax, nə vacibdir. Deməli dostlar, burada qorxu evi var. Sınamaq istəyirəm. İçində sizə göstərmək istəyirəm. Baxaq necə bir şeydir. Sınayacam. Gedək biletimizi alaq, keçək növbəyə. Biletimizi aldıq dostlar. Təşəkkürlər. Gedək görək başımıza nələr gəldi. Benim amcam değil mi ya bu? Tamam, benim amcam da kroydu. Tamam, benim babam da kuruydu. Da streamen wir wieder aufnehmen oder? Video? Ja, kein Problem. Ja, okay, danke schön. Nicht hier Start, was muss ran? Restart, ja? Okay, okay. Meine Kollegen nicht gucken. Okay, alles klar. Vallahi hele ki korkunç görünmür. Getdi görək nələr olur, başladı. Allah. Selamünaleyküm birader. Esselam. Allah'ım. Vallahi hacı gideceğim. Arkadaş ölmüş galiba.
qaqa. Heç qorxunç deyil. Minməyin qaqa, minməyin. Benden daha büyüğü, daha vahşisi var. Benden daha hayvanımsısı. Ya Allah. Gəldik məkana. İndi uca məqam gəlib çatdı. İndi hər şey başım fırlandı Allah'ım. Allah'ım başım fırlandı. Amca bak vallahi hacca gideceğim. Vallahi hacca gideceğim. Ben annesine hacca gideceğim. Vallahi hacca gideceğim. Bak. Bağırma lan milletin içinde! Tövbe yarabbim ya. Estağfurullah. Ne oluyor lan? Bir, iki de öldür, hakkını yeme. Axırları maraqlıydı. Birinci qorxu değildi, axırları gözəl idi. Gedər. Bazı uşaqları qorxudar. Bakalım buralarda neler var. Bura isinmək üçündür, bir şeylər içmək üçün sadəcə. Adı da elə gedir, isinmə çadırı. Zuhayzın Hütü. Okay, isinliyi çıxar. Biraz canım bir şeyler atıştırmaq istədi. Baxaq nə tapırıq, yeməyə normal bir şey. Həm dadı fərqli olsun, həm özü fərqli olsun. Gedib sosisko çörək yeməyədi, orada o hər gün yeyirik. Bura pamuk şəkər satıyor bildiyimiz. Pambıq. Yığışdırırlar yavaş-yavaş. Bura dostlar, bazar günləri, bugün bazar gündür. Saat 9-a can açıqdır, amma onsuz da bugün son gündür. Məncə biraz uzun tutarlar, çünki əhali çoxdur bugün gələnlər. Normalda 9-da bura bağlanır, həftə içləri isə onun yarısı, yarım saat daha gec bağlanır. Bugün dostlar, mənim ilk videomdur, kanalın ilk videosunu çəkirəm. Ona görə həyəcan var təbii ki, heç bir təcrübəm də yoxdur. Ona görə hər hansı bir qüsurumuz və ya qüsur lisanımız olarsa, qüsur lisan. Qəza söz. Qüsur lisanımız olarsa üzrlü hesab edin. İnşallah növbəti gələn videolarda özümüzü inkar etdirib sizə daha keyfiyyətli videolar göstərməyə çalışacağıq. Çünki həqiqətən özüm burada keçirdiyim hissləri, yaşadığım şeyləri sizlərə də yaşatmaq istəyirəm. O hissi, o ab-havanı tam olaraq sizə vermək istəyirəm. Məhz ona görə mən bugün mikrofon istifadə eləmədim ki, ortamın səs-küyünü, hər şeyini gözəlcə algılaya biləsiniz deyə.
Bəlkə burada bir dənə mərci supu içək. Minsen zupu. Minsen zupu bildiğimiz merci supudur. Ben laxsup beni cəhd eləmək istəyirəm. Bir dənə laxsup bəyə baxacam. Görək dadı necədir. Buyur abi. Danke. Türküsün abi sen. Buyur abi. Her dil var, sıkıntı yok. Nasıl rahatsan abi. Sağ ol. Buyur abi, para üstü. Afiyet olsun. Sağ olasın. Sen de sağ olasın. Buyur. Həmişə stik aldıq, yəni toyuq stik. Görək dadı necədir. Normal toyuq. Bunu 8 avroya aldım ama bahadır. Yani 8 avroluk bir şey yoktur burada. Ama normaldir yani. Danimarkanın içindəsən. Sırf bunun satıldığı mağaza değilsən yani. Danimarkanın içindəsən və o qiymətlər normaldır. Çox da baha da ola bilərdi. Berlin kimi bir yerdə belə bir yerə görə normal qiymətdir və məncə doyurucudur çünki göstərim sizə belə bir şeydir. Yani belə bir şeydir. Yaxşıdır. Dadı da pis deyil. Satan abimiz də Türk idi. Fərqli bir şeylər cəhd demək istəyirdim amma orada özür istəyirəm. Orada balıq supu var idi. Balıq supunu cəhd demək istəyirdim amma ıslamaq istəyirdim amma qalmamışdı daha. Saat hal-hazırda 9'a işləyib. Yəni təxminən 50 dəqiqədən sonra rəsmi olaraq bura bağlanmalıdır. Ona görə çox şey qalmayıb. Dedi sadəcə toyuq falan qaldı. Dedim, okey, ondan aldım burada. Bravo dostlar. Uşaqlar üçün müxtəlif çətin challenge'ların olduğu bir məkandır. Uşaqlar üçün belə müxtəlif challenge'lar. Baxlanış olaraq tatlı aldım. Waffle aldıq Nutella'dan. Belə bir şey. Buna da 5.50 avro verdik. 5 avro 50 sent. Məkan buradır. Normal yani. Vasatın üstü. Vasatın üstü diyorsun. Vasatın üstü. Yani dəhşət bir şey değil. O şeydir. Dostlar, waffle'ımızı gömdük. Yavaş-yavaş çıxışa doğru gedirik. Az öncə də anons keçdilər ki, yarım saatdan sonra bu ilki qış yarmarkası sonlanır. Mən əyləndiyim gözəl bir gün idi. Ümid edirəm sizə də o hissi keçirə bilmişəmdir və ümid edirəm bir gün özünüz buralara gəlib bu hissi şəxsən özünüz təcrübə eləyərsiniz. Və yenə deyirəm, ilk videom idi. Bir qüsurumuz oldusa, qüsurumuza baxmayın. Çox həyəcanlı idim. Yansıtmamağa çalışdım amma yəqin ki bəllidir. Həyəcanlı idim, ilk videom idi. Mümkün qədər əlimdən gəldiyi qədər hər şeyi göstərməyə çalışdım. Və necə deyirlər, mənə dəstək olmaq istəyirsinizsə, bu kimi videoların ardına gəlməyini istəyirsinizsə, kanala abunə olub videoyu bəyənməyi unutmayın. Bu kimi videoların ardı gələcək. Birlikdə hələ çox yerlər gələcək, çox şeyləri təcrübə eləyəcəyik. Almaniyanın hər şeylə, hər çılpaqlığını sizə göstərməyə çalışacağam.
Sağ olun, çox sağ olun. Özünüzə yaxşı baxın. Bu sadəcə bir baş balığımız idi. Sağ olun.